Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gəncə Ağır Cinayetler Məhkəməsində Tovuzda 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayet işi üzrə növbəti məhkəmə prosesi keçirilir. Bir az Bakı VS istinadən xəbər verir ki, hakim Dadaş İmanovun sədirliyi ilə keçirilən prosesdə qətlə yetirilən Nərmin Quliyevanın yaxınlarının növbəti dəfə dindirilməsi olacaq. Qeyd edək ki, Tovuz rayonunun Dondar Quşçu kənd sakini Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb, onun meyiti 2020-ci yanvarın 6-sında yandırılmış halda tapılıb. 2020-ci il yanvarın 10-unda isə hadisəni törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. Ona cinayet məcəlləsinin 120.2.4, 120.2.9, 144.3 və başqa maddələrində nəzərdə tutulan ittiham elan olunub.